Əziz dinləyicilər və çox hörmətli Integral Plus sevərlər. Bildiyimiz kimi bu il bir çox şirkətlər bu ilin flaqman modellərini təqdim etsələr də, son sözü Samsung şirkəti təqdim etdiyi Galaxy S4 ilə dedi. Bundan əvvəlki modellərdən daha gözəl görüntüyə malik olan Galaxy S4 polikarbonat korpusla hazırlanıb. Galaxy S4-ün özündən əvvəlki modellərdən fərqləndirən bir çox özəllikləri vardı. Gözlənildiyi kimi ilk funksionallıq video kadrlarda qeydə alındı. Videoların fəsillərə bölünərək izlənilməsi Galaxy S4-də təqdim olundu. Həmçinin video kadr izləyərkən istədiyiniz bir kadrın şəklini belə çəkmək mümkündür. Videonun sürət tezliyini dəyişmək və avtomatik video söndürmə funksiyaları işimizi nisbətən asanlaşdırır. Barmağımızı ekrana yaxınlaşdıraraq kadra baxmaq və keçmiş vaxtı görmək də mümkündür. Galaxy S4-ün funksionallığı ilə möhtəşəmliyini sübut etdirməkdədir. Dual kamera funksiyası. Eyni anda həm ön, həm də arxa kamera ilə şəkil çəkə bilərsiniz. Bu funksiya həm də video zəng zamanında işə yarayır. Bu vaxta kimi heç bir telefonda müşahidə olunmayan bu funksiya ilk dəfə Galaxy S4 modelində. Səsli şəkil funksiyası şəkil çəkildikdən sonra bu funksiya vasitəsilə şəkilə musiqi qoymaq belə mümkündür. Ən yaxşı şəkil funksiyası Galaxy S3 modelində də bildiyimiz kimi silsilə şəkillər çəkildikdən sonra ən yaxşı şəkili telefon özü bizə təqdim edir və sonradan baxdıqda həqiqətən də o şəklin ən gözəl olduğu açıq-aşkar nəzərə çarpır. Gördüyümüz kimi Galaxy S4-ün funksionallığı ilə insanları heyrətləndirməyə davam edir. Belə ki, menüyə əlavə edilən Samsung Watch On funksiyası ilə televizor, DVD, kompüter, proyektor və s. kimi telefonla qoşulub məlumatları rahatlıqla ekranda paylaşmaq mümkündür. Bundan əlavə, Galaxy S4-də cihazı idarə etmək üçün çox gözəl, zevqverici hərəkət və jestlər quraşdırılmışdır. Çevik baxış funksiyası. Ekran sönülü olduqda ani bir baxışla vacib məlumatları görmək mümkündür. Təmassız hərəkət funksiyası. Barmağımızla tutub saxlayaraq digər əlimizlə ekrana toxunmadan proqram və faylları səhifələmək mümkündür. Təmassız zəng qəbulu funksiyası ilə Galaxy S4 öz möhtəşəmliyini bir daha sübuta yetirir. Zəng gələrkən əlimizi ekranın üstündə yerləyərək zəngə cavab vermək mümkündür. Galaxy S4-ün funksionallığı bütün bunlarla bitmək bilmir. Barmağımızı SMS yaxud məlumatların üzərinə yaxınlaşdırmaqla qısa SMS-i tam şəkildə görmək mümkündür. Və sonda xülasəni sizlər üçün Integral Plus mağazalar şəbəkəsi təqdim etdi. Diqqətinizə görə sağ olun.